Hamıya salam dostlar. Bugün sizlerle birlikte dostumun beni bir videoyla ne ters attığını sizlerle birlikte danışacağım. Bir gün dostuma dedim ki troll eləyəcəm. Dostum 18 dəqiqəydi. Videoda oldum. Dostum bana dedi ki ben indi yani paylaşacaqsam. Ben de dedim hə. Dedi ki yani ben bu videoda iştirak eləyə bilmərəm. Anam icazə vermir. Anam icazə vermir. Dedim dostum hiç olmaz da onun yerine seni trolleyək də videoda çəkərəm də. Mən də abunə qazanırım. Dostum mənə dedi ki, yaxşı. Sonra video qurtardı. Dostum mənə yazdı ki, anamın sözlərinə uymalıyam. Videoyu paylaşma. Fikrimi dəyişdirdim. Dedim ki, axı videoyu da hazırdır, çəkmişəm, paylaşmaq istəyirəm. Dostum dedi ki, əgər videoyu paylaşırsan, mən də səni dostluqdan silərəm. Dedim ki, nə əlaqə yəni? Bir dənə videoyu görə məni dostluqdan silərsən. Sonra yəni dedi ki, görüşmərik inşallah bir də. Sonra çıxdı Burak evindən. Adı neydi? Sonra onu ulaşmağa çoxlu çalışdım. Hətta təzədən dostluq atdım ki, ulaşa bileyim. İndi onun şəklini burada təsvir. İndi gördüyünüz kimi dostum bu idi mənim. Videoyu görə satdım. Yəni kimdəsə dostluğu varsa, nə olar mənə dostluq atsın. Videonun sonunda yani adımı göstərərəm. Dostum mənim birlik dostumuydu. Yani bir videoya gələn mənə satması çox qəribə oldu. İndi video haqqında biraz sizə adı neydi, şeylər, temalar falan ipucu verir. İndi dostlar ben bu videoyu paylaşmak istəyirdim. Ona görə bu videoyu çəkmişdim. Dostum yani təzədən danışıram. Dostum mənə dedi ki, fikrimi dəyişdirdim, videoyu paylaşma. Yani video trolleme videosu olacak. Dostumu trollədim gibi. Ama aslında dostumun xəbəri olacak. Yani dostum sonra dedi ki, videoyu paylaşma. Mənə dedi. Dedim niyə? Mənə dedi ki, yani fikrimi dəyişdirdim. Anamın sözündən devam edəcəm. Soruşdum, yani bir dənə videoya görə yani mama nəsə deyər ki, anan dedi ki, yox yenə də mamam bir dəfəsində mənim video çəkən bir dostum var idi. Ona dedi ki, sən elə şeylər çəkmə, sən elə şeylər eləmə. Dedim ki, o sən nətər bilsin, videoda iştirak elədiyini, karakterini bilmir Roblox. Dedi ki, yenə də paylaşma, yoxsa mən səni dostluqdan silərəm. Dedim ki, nə əlaqə? İndi burada gördüyünüz kimi mən ona dostluq atmaq istədim. Yani inşallah qabilələr, yani onu deyəcəm. Vallahi videoyu sildim, paylaşmayacağım. Ama o mənim kanalımın adını bilmir diye